Salam əziz izləyicilər, bugün gəlində nədən danışacağıq? Brend nədir? Brend necə yaranır? Brendləşmədən. Yəni bugün gəlində bir neçə mövzu yazmışam, bu barədə danışacağıq. Sağ olun ki, bu kanalı izləyirsiniz. Dediyim kimi, komment yaza bilərsiniz, fikirlərinizi söyləyə bilərsiniz və fikirləriniz gələn videolarımızda daha aydın müzakirə oluna bilər. Brend. Brendin xüsusiyyətləri. Birinci, özünə məxsus dizaynı. Bir, brendləşmənin dizaynı var. Özünə məxsus və ya nəyəsə oxşar ola bilər, amma dizayn xüsusi özünə dizaynı var. Xüsusi qablaşdırılması və adının yazılması qaba. Yəni, qablaşdırılma da ona bir gözəllik, bir forma verir. Qablaşdırılma. Sonra, sözsüz ki malın keyfiyyəti, yəni keyfiyyətli olmalıdır ki, brend olmalıdır. Yəni uzun ömürlü olmalıdır bu formada. Və müştəri məmnuniyyəti. Sizin malınızı alan məmnun olsun, rəyini bildirsin və digər yaxınlarına, qohumlarına desin və o aldığı məhsulla digərindən seçdirə bilsin. Səndə budur, məndə budur, çünki mənim malım brenddir. Falan brend markadan götürmüşəm bunu. Yəni brendləşmənin şey, düzdür, indi ona xidmət də ona hardasa daxildir. Satış nöqtələrində o malın daha keyfiyyətli, daha izahlı, daha xidməti yanaşması da o mümkündür. Amma əsas bu üç parametrlərdir. Yəni ki, qablaşdırılma, dizayn, keyfiyyət, müştəri məmnuniyyəti. Bu formada. Bir də başqa bir mövzulara keçəcəyik. Dediyim kimi bir neçə mövzularımız var. Nədən keçəcəyik? Yəni işə götürənlər satıcı və ya nəyisə marketinq haqqında marketoloq və ya satıcı götürəndə belə bir münsiflərdə belə bir işə götürənlərdə belə bir söz yaranıb ki, ruçka olur əllərində, stəkan olur, güya ki, yəni bu dəbdədir, nə beləncə də bilmirəm var yoxsa yox qalıb. Bunu mənə sat. Yəni gələn namizədə deyirlər ki, bunu mənə sat. Özü dərk eləyirmi bunu mənə satın cavabını? Nə cavab verə bilər? Yəni bunun açıqla bilməyənə açıqlasın desin ki, sən belə deməliydin. Özü onu bilmir, çoxları bunu bilmir. Və mən deyəcəm onun təxmini, mən özümə görə nə deyərdim. Yəni satıcıya və ya yəni satışa iştirak edən adama bunu deməzlər. Birincisi, satışdan müştəri ilə davranışı yoxlayarlar, xüsusiyyətini, temperamentini yoxlayarlar bunun və sonra mal haqqında yüngül soruşmalar olar. Yəni ki, niyə bu adamı götürmüsən, onsuz da buna deyə trening keçməlisən, ya da mal haqqında, mallar çeşidləri çoxdur, texnologiya hər il yenilənir, o daha üstünləri var, sənin satış zalından çağırın adam yəni çatdıra bilməz o tempi. Yəni bunu mənə sat deyə o yanlış bir fikirdir. Sizi də yanlışlığa aparır. Qabaqdakı da yəni çoxsu cavab verə bilməyən bir şeydir. Nə deyəcəklər? Nə deyəcəklər ki, qabaqdakı nə deyəcək? Bu malın keyfiyyətinin yaxşıdır, nə bilim brenddir. Bu formada standart bir cavab verəcəklər də sizə. Düzdürmü? Amma misal üçün otursun fikirlərin. Bu hər yəni sezonda işləyən bir ruçkadır. Soyuğa istiyə davamlıdır. Nə axıtmır, nə də soyuqda donur. Yazıya daha gözəllik verir. Yəni uzun ömürlüdür, elegant bir ruçkadır, brenddir. Tam da sizə yaraşandır, günün dibində olan bir markadır. Təxminim mən bildiyimi dedim, amma hər növ variantları var bunu demək üçün. Yəni bu o deyil amma.
Yani bunu soruşmak bence yanlıştı. Sonra başka bir mevzuya keçək. Ne mevzusuna keçəcəyik? Bu malım buradadır. Yaxşını saxla. Müdiriyyət deyir satıcılara. Yaxşını saxla. Pisləri sat geçsin. Ambarda mənim üstümdə qalmasın. Bunu deyir ama dala çəkilir. Günahı bunluq deyil. Niyə satmadın malı? Birincisi satıcı sənin keyfiyyətsiz malı niyə keyfiyyət adından yalan danışmalı satmalıdır? Yəni bunu belə bacarırsan sat özün. Ya da satma şeyini de girən. Niyə gətirirsən? Gətirirsənsə satıcıya denən ki keyfiyyətlilər buradadır. Yəni zəif mallar bu tərəfdədir. Ucuz axtarmaq istəyirsinizsə bu tərəfdədir. Bu marka, bu brend isə bu formadadır. Bunu öyrət. Müştərini yönəltdirirsən o tərəfə ki, bu qalsın, onsa satılacaq. Özü malın özü özünü satır. Bunu yöntəmləndirsin. Niyə? Bu da sahibkarın bir özünə görə bir belə deyək də bir marketingidir. Özünə görə bir axıllılığıdır. Yəni bu da yanlışdır. Sağ olun. Təşəkkür edirəm izlədiyinizə görə. İnşallah daha maraqlı, daha geniş, ətraflı mövzular. Siz də yazın, işıqlandıraq, danışaq. Yəni olacaq. Kanalımızda qalın. Təşəkkür edirəm.